Zaqatalanın Suvağlı kənd sakini 46 yaşlı Nəcəf Balayev kəndin inzibati ərazisində çöllük sahədə mal qara otaran zaman əyninə gödəkçə geymək istədikdə üst geyiminin qolunda gizlənmiş gürzə ilanı onun sol əlindən sancıb. Baku TV-nin məlumatına görə o, yaxınları tərəfindən Zaqatala rayon mərkəzi xəstəxanasına çatdırılıb. Xəstəxananın cərrahiyyə şöbəsinə yerləşdirilən Nəcəf Balayevə lazımı tibbi yardım göstərilib. İlan zəhəri əleyhinə qarşı zərdab vurulub. Nəcəf Balayevin vəziyyətinin orta ağır olduğu bildirilir. Allah şəfa versin.